rayonlara avtobuslarla gediş-gəlişin nə zaman bərpa olunacağı məsələsi bugün bəlkə də hər kəsi maraqlandırır desək yanılmarıq. Mətbuat.az xəbər verir ki, həm Bakıda, həm də izolyasiya olunmuş regionlarda yoluxma sayının çox olması bugün gediş-gəlişin bərpa olunmasına imkan yaratmır. Amma istisna hallarda, məsələn, həkimin qəbulunda olmaq, əməliyyat olmaq üçün Bakıya gəlməli olan vətəndaşlarımıza köməklik göstərilir. Onlar dinə müraciət edərək icazə alıb Bakıya gəlib işlərini görə bilərlər. Amma sırf istirahət üçün rayonlara getmək istəyən insanlara biraz səbirli olub qaydalara əməl etməyə çağırıram. Hazırda haotik vəziyyətdə rayonlara gediş-gəlişin bərpası mümkün deyil. Ölkəmizdə və dünyada baş verən ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın.